Darçının faydaları. Darçın dünya səviyyəsində bilinən ən köhnə ədviyyatlardan biridir. Ədviyyatın əldə etdiyi ağacın ana vətəni Şri Lankadır. Ağacın qabığından əldə edilən bu ədviyyat sağlamlıq baxımından çox əhəmiyyətlidir. Çay olaraq içilə biləcəyi kimi müxtəlif yeməklərdə də istifadə oluna bilər. Darçının faydaları. Dəstək üçün videonu bəyənməyi və ən əsaslı kanalımıza abunə olmağı unutmayın. Məlumatlardan və məsləhətlərdən geri qalmamaq üçün abunə olduqdan sonra bildirimləri açmaq üçün zınqrov elementinin üstünə klikləyin. Əgər video 100 bəyənmə gələrsə sizin üçün daha mükəmməl və heç bir yerdə axtarış zamanı tapa bilməyəcəyiniz bu video haqqında daha 5 üsulu sunacağıq. Əgər video 500 bəyənə keçərsə, bu zaman sizin üçün bir ixtisaslı həkimlə verdiyiniz sualları cavablayacaq və sizə sunacağıq. Buna görə də videonun altına suallarınızı yazmağı unutmayın. Tezliklə hekimimsan.az saytlar xidmətinizdə olacaq. Belə ki, daha ətraflı məlumatları növbəti aylarda açılacaq saytımızda, davam edən YouTube kanalımızda görə biləcəksiniz. Xolesterolu salır, qanda şəkəri salır, 2 tip diabeti müalicədir. Tibbi araşdırmalar gündə yalnız yarım çay qaşığı darçının qanda şəkəri nizamladığını göstərmişdir. Darçın insulinə daha təsirlidir. İnfarkt riskini azalmasına köməkçi olur. Ürək xəstəliklərinə faydalıdır. Darçın ürək damar sistemini gücləndirir, onda olan kalsium və lif ürək xəstəliklərinə qarşı bir qoruma təmin edir. Biraz darçın tac damar xəstəliyində və yüksək təzyiqdə köməkçi olar. Qan xərçəngi xəstəliyi ilə döyüşür. Araşdırmalar darçının qan xərçəngi və linfa xərçəngində xərçəngli hüceyrələrin bölünməsini azaltdığını göstərmişdir. Darçındakı kalsium və lif kombinasiyası öz ifrazatını artıraraq kolon xərçənginin qarşısını alar. Diş ağrısı və ağız qoxusunu aradan qaldırır. Darçın ənənəvi olaraq diş ağrısı müalicəsində və ağız qoxusunu aradan qaldıran vasitə kimi istifadə olunur. Tənəffüs problemlərinin müalicədir. Darçın qrip üçün çox faydalı bir ev dərmanıdır. 1 çay qaşığı bal və 1/4 çay qaşığı darçınla qarışdırıb 3 gün boyunca davamlı olaraq qəbul edilir. Bu resept öskürəyə soyuq dəymə zamanı yaxşı kömək edir. Beyin tonusu zamanı darçının faydaları. Darçın beyin fəaliyyətini artırdığından beyin üçün yaxşı bir tonikdir. Sinir təzyiqini müalicə edər, yaddaş etkisinin qabağını alar. Araşdırmalarda darçının iyiləməyin yaddaşa, zəhni performansa yaxşı təsir etdiyini, oyanıqlılığı və konsentrasiyanı artırdığını göstərmişdir. İnfeksiya zamanı kömək edir. Antibakterial, antiviral, antiparazitik və antiseptik xüsusiyyətlərə səbəbilə daxili və xarici infeksiyalara təsirlidir. Adət dövrünü asanlaşdırır. Darçın qadın sağlamlığına da faydalıdır. Adət problemlərinə kömək edər, rahatlamanı təmin edər. Darçın eyni zamanda təbii doğum idarə vasitəsidir. Nizamlı olaraq istifadə edildikdə adəti gecikdirə və hamiləliyin qabağını alar. Ana südünü artırır. Darçın ana südünün artımı təmin edir. Oynaq iltihabından qaynaqlanan ağrılarda rahatlama təmin edər. İdrar yolları infeksiyası zamanı kömək edir. Nizamlı bir şəkildə darçın istehlak edən insanlarda sidik yolları infeksiyaları daha az görülməkdədir. Darçın sidik qovucudur və sidiyi artırar və qovar. Təbii qida qoruyucudur. Yeməklərə əlavə olunduğu zaman bakteriya meydana gəlməsinə mane olar. Baş ağrısı və miqrəndə faydalıdır. Əgər baş ağrınızın səbəbi soyuq dəymədirsə, bir az darçını suya əlavə edib məcun halına gətirib incə bir təbəqə halına gizgahlara və alnına sürün. Sızanaq və qara nöqtələrə təsirlidir. Darçının qanı təmizləyir və buna görə sızanaqlarda faydalıdır. Bir neçə damla limon suyuna 1-2 çimdik darçın qarışdıraraq əldə edilən məcunun sızanaq və qara nöqtələrinin üzərində tətbiq olunsa faydalı olar. Çox zəngin manqan, lif, dəmir və kalsium qaynağıdır. Darçın qanaxma zamanı dayandırıcı təsirə malikdir. Yaraların daha tez yaxşılaşmasını təmin edir. Əzəlləri boşaldır, əzələ və oynaq ağrılarını rahatlaşdırır. İmmun sistemini gücləndirir. Bal və darçın qarışığı immunitet sistemini gücləndirir, halsızlığı yox edir, yaşlanmanı gecikdirir. Qaşınma zamanı təsirlidir. Bal darçın məcunu böcək dişləmələrinə və qaşınmağa qarşı da istifadə edilir. Darçından çox istifadə etmək təhlükəli ola bilər. Hamilələr tərəfindən istifadə olunmamalıdır. Şəkər xəstələri istifadə etməzdən əvvəl həkimlə məsləhətləşməlidirlər. Sağ olun, salamat qalın. Xəstəlikdə sizdən uzaq olsun.